Salam şagirdlər, hər birinizi salamlayıram. İndi də sizə 9-cu siniflər üçün qan damarlarını izah edəcəm. Əlbəttə ki, bu da qan damar sisteminə aid bir mövzudur. 8-ci sinifdəndir, 8-ci sinif mövzusudur. İlk növbədə gəlin qan damarlarının növlərinə baxaq şagirdlər. Biz bilirik ki, 3 növ qan damarımız var. Arteriya damarı, vena damarı və kapilyar damarı. Biz əslində toxumalar barədə də danışmışdıq. İndi burada mütləq vurğulayacaq qan damarlarının divarı hansı toxumalardan ibarətdir, neçə qatdan ibarətdir. Yəni bunlar damarlar üçün çox vacib bir xüsusiyyətlərdir. Yəni ilk növbədə onu deyim ki, arteriya, kapilyar yerləşir məhz arteriya və vena damarlarının arasında. Düzdür, bəzi istisna hallarımız var ki, biz bunu qaraciyərdə istisna halını görə bilərik ki, qaraciyərdə iki vena arasında kapilyar yerləşir. Yəni bu istisna haldır. Eyni zamanda bu istisnanı biz böyrəklərdə nefronların içərisində, kapsulun içərisində görə bilərik. Orada isə iki arteriya arasında kapilyar yerləşir. Digər orqanlarımızda artıq normal qaydada, yəni kapilyar mütləq arteriya və vena damarının arasında yerləşir. Mütləq bu sıra digər orqanlarda gözlənilir. Gəlin baxaq birinci arteriya damarı haqqında. Biz bilirik ki, bizim ən böyük damarımız ürəkdən çıxan aorta damarıdır. Yəni aorta damarının da quruluşu bu şəkildədir. Gəlin baxaq arteriya damarı birinci adətən mütləq bunu deyək ki, adətən arterial qandaşır. Çünki bəzi istisna halımız var ki, mən ötən videomuzda sizə bu barədə məlumat verdim. Çünki bizim ağciyər arteriyamız içərisində venoz qan daşıya bilir və ya ağciyər venamız içində arterial qan daşıya bilir. Ona görə də burada əsasən deyək, arteriya damarı əsasən arterial qan daşıyır və ad olaraq bəli, ürəkdən çıxan damarların içində qan daşımasına, hansı növ qan daşımasına baxmayaraq ürəkdən çıxan damar adlanır arteriya damarları. Bəs arteriya damarlarının divarı hansı toxumalardan ibarətdir? Əslində bu sıra vardır. Mədə divarının qatları, eyni zamanda bağırsağın qatları. Əslində burada damarlarda da o yəni sıra özünü gözləyir. Yəni xarici birləşdirici qatdan ibarətdir. Bunu qeyd edeyim. Xarici birləşdirici toxuma, ondan sonra gəlir saya əzələ qatı və ən içəri qatı isə epitel toxuma. Burada görürsünüz, epitel toxuma tam şəkildə görsənir və onu da vurğulayım ki, saya əzələ ilə epitel toxuma arasında bir də elastik liflər var. Yəni bu elastik liflər çox vacibdir. Yəni normalda belə deyək, üç qatlıdır da sadəcə orada saya əzələ ilə epitel toxuma arasında müəyyən qat elastik liflər yerləşir. Belə deyək, yəni əslində bu ardıcıllıq eyni zamanda biz vena damarına da aid edirik. Xarici birləşdirici, ondan sonra saya əzələ və ən içəri qat isə epitel toxuma. Yəni bu ardıcıllığı biz eyni zamanda mədə və bağırsaqlarda da qeyd etmişdik. Yəni bu barədə də artıq danışmışıq sizlərlə. Eynisini biz vena damarına deyək. Vena damarı da adətən venoz qan daşıyır və ürəyə gələn damar vena damarıdır. Artıq burada bu konkretdir. Yəni içində necə qan daşımasının asılı olmayaraq ürəyə gələn damarlar adlanır vena damarları. Bəs burada elastik liflərdən danışaq. İndi elastik liflər nə üçün vacibdir? Həm vena damarında var, eyni zamanda arteriya damarında var. Şagirdlər, elastik liflər əslində təmin edir damarın elastikliyini. Düşünsək ki, ürəkdən gələn təzyiq, eyni zamanda nəbz vurğuları, məsələn, əsasən bunu deyək, nəbz vurğuları bizim arteriya damarlarımızda özelliklə bilinir. Yəni, biləyimizdə, gicgah hissələrimizdə, üzümüzdə gicgah nahiyəsində, göz kənarlarında, boyun kənarında, yuxarı arteriyalarında, yəni bir çox hissələrdə bizdə nəbz vurğusu bilinir. Əgər ki, damarlarda bu elastikliklər olmasaydı, o zaman biz kiçik cəhətdən düşünsək, şagirdlər, damarlarımızda elastik deformasiya deyil, plastik deformasiya baş verərdi. Yəni genələ gedərdi bizim damarlarımız və nəticəsində əslində bəzi insanlarda belə tip bir xəstəlik var, yəni varikoz genişlənmə. Bu nədir? Damarlar öz elastikliyini itirir və içərisində qan toplanaraq tromblaşmaya səbəb olmuş olur. Yəni elastikliklər həqiqətən də çox vacibdir. Nəbz vurğuları o zaman damarı genişləndirsə də yenidən damar əvvəlki vəziyyətinə qayıda bilir. Məhz elastikliklər sayəsində.
Vena damarlarının, arteriya damarlarının əslində baxdıq ki, quruluş tipi eynidir, divarları eynidir, onun da elastiklifi var, bunun da elastiklifi var. Sadəcə içərisində olan aypara qapaqlardır. Aypara qapaqlar var vena damarlarının içərisində. Yəni biz bu aypara qapaqları ürəyin quruluşunda sizə qeyd etmişdik. Yəni mədədən damarlar çıxır. Mədə ilə damar arasında aypara qapaqlar yerləşir. Eyni tipli qapaqları biz görürük vena damarlarının içərisində. Amma bu tipli qapaqlar arteriya damarlarında yoxdur. Bu həm də eyni zamanda qanın geriyə axmasının qarşısını alır. Belə deyək, vena damarlarında qan hərəkət etdikcə aypara qapaq açılır, qan hərəkət edir və geridən bağlanır və onun geriyə axmasının qarşısını alır. Və sürəti müqayisə etsək, şagirdlər, əlbəttə ki, sürət ən böyük sürət aorta damarındadır. Bilirik ki, getdikcə arteriya damarlarında nisbətən aortadan nisbətən aşağı düşür, bunu vurğulayaq. Amma yenə də arteriya damarlarında sürət vena damarlarındakı sürətdən böyükdür. Bir də vurğuluyuruq, arteriyadakı sürət vena damarlarındakı sürətdən böyükdür. Hətta qeyd eləyək, arteriyadakı sürət 0,5 metr bölü saniyə. Yəni saniyədə şagirdlər 0,5 metr yol gedir damarlarda. Ki qan vena damarında isə şagirdlər 0,2 metr bölü saniyə. Yəni bu isə saniyədə şagirdlər 0,2 metr bölü saniyə yol gedir. Üzr istəyirəm, 0,2 metr yol gedir saniyədə. Bu isə aiddir vena damarlarındakı qana. Buna aid əslində məsələlər də olur. Növbəti slaydında tapşırıqda qoymuşam. Birlikdə həll edəcək. Yəni ki, burada əlbəttə ki, bizim köməyimizə fizika düsturu çatacaq. Ona da vurğulayacağım. Gəlin indi baxaq kapillarlar haqqında. Kapillar damarının digər damarlardan fərqi nədədir? Yaxşı, biz arteriya vena damarları haqqında danışdıq, artıq qeyd etdik ki, bunların divar barədə divarlar hansı qatlardan ibarətdir. Bəs kapillar damarından danışaq, bunun nə kimi fərqi var digər damarlardan? Burada baxsaq, görürüm ki, ardıcılıq mütləq burada özünü saxlayıb, yəni arteriya damarı, sonra kapillar, daha sonra isə vena damarıdır. Kapillar damarının divarı tək qatlı epiteldir. Yəni bizim burada, baxın burada gördüyümüz bu tək qat, ağ rəngdə olan qat, təsəvvür edin ki, bizim kapillarlarımızın divarı sadəcə bu qatdan ibarətdir. Əslində onun bu şəkildə olması çox-çox vacib bir şeydir. Ona görə ki, biz bu tipli şəbəkə, əlbəttə ki, bizim orqanlarımızın içində görürük. Qaraciyərin içi, bağırsağın içi, mədənin içi, yəni divarlarından danışaq. Divarı, eyni zamanda dalaq, ağciyər, hər bir orqanın daxilində belə bir kapillar şəbəkə var mütləq. Əslində bunun olması nə üçündür? Gəlin ondan danışaq. Ona görə olmalıdır ki, mübadilə prosesi məhz kapillar damarlarında gedir. Məntiqən düşünsək, bir maddənin bir hissədən digər hissəyə keçməsi ya bu istiqamətdə deyək və ya bu istiqamətdə deyək, 3 qat bir də əlavə elastiklifi də götürsək, 3 qat divarı keçməsi o qədər də asan bir proses deyil. Bir də var, bir qat epiteldən çox nazik bir qatdan keçin. Əlbəttə ki, məntiqən həqiqətən də mübadilə prosesi kapillar damarlarda mütləq etməlidir. Yəni, qanın mübadilə nədir, onu vurğulayım. Qanın tərkibinin dəyişməsi. Məsələn, deyə bilərik ki, qanın tərkibində zərərli maddələrin miqdarı hansı damarda dəyişə bilər? Biz mütləq oradan kapillar damarı seçməliyik. Və ya deyək ki, qanın tərkibində qidalı maddələrin miqdarı arta bilər. Artıb azalma, qanın tərkibinin dəyişilməsi. Bu mütləq və mütləq, yadınızda saxlayın ki, bu kapillar damarına aiddir. Məsələn, qrafiki şəkildə görsətsək, adətən bizə belə qrafiklər rast gəlir. Demək, mütləq ki, bu damar, məsələn, desək ki, qidalı maddələrin miqdarı. O zaman mən bu damarı arteriya damarı olaraq götürəcəm. Arteriya damarı sonra kapillarlara şaxələnir, gedir orqanlara, kapilların tərkibi görürsünüz mü? Azalma, qidalı maddələr azaldı. Və çevrildi oldu necə damar, necə qan? Vena, venoz qan. Yəni, arterial qan. Burada isə venoz qan. Demək, mən harda düşüş gördüm burada? Əlbəttə ki,
Mütləq mən vurğulayacağım ki, bu kapilyar damardır. Görürsünüz mü? Arteriya ve vena için mən konkret düz xətt çektim. Yəni burada sabitdir, qanın tərkibi dəyişilmir. Dəyişilən qanın tərkibi dəyişilən isə yalnız kapilyarlardadır. Bunu mütləq nəzərinizdə saxlayın, unutmayın. Aha, və nəyi deyək? Kapilyarlardakı sürət də digər damarlardan əlbəttə ki, azdır. Əslində biz düşünsək ki, yəni arteriyaların mənfəzi bir kapilyarın mənfəzindən çoxdur. Bədənimizdə 150-yə qədər kapilyar damarı var və bunları biz ucuca birləşdirsək, yer kürəsini 2 dəfə yarıma qədər biz fırlana bilərik. Yəni bədənimizdə çox kapilyar damarı var və bunları ucucaya birləşdirsək, biz yer kürəsini 2 dəfə yarıma qədər fırlana bilirik. Təsəvvür edin. Burada nəyə diqqət edək indi? Məntiqən fiziki cəhətdən biz düşünsək, arteriya damarı böyükdür, kapilyar damarı nazikdir. Məntiqi olaraq biz düşünsək, o zaman surət arteriya damarında deyil, kapilyar damarında böyük olmalıydı. Yəni, böyük mənfəzli hissədən kiçik mənfəzli hissəyə keçəndə eyni miqdarda maddə burada sürətlə axmalıydı. Əslində, burada fiziki bir proses özünü doğrultmur, səbəbi var. Ona görə ki, bir damardan, baxsanız, düşünün ki, bir borudan bir neçə boru başlanğıc götürür. Ona görə də sürət burada nə etmiş olur? Şagirdlər azaltmış olur. Yenə də vurğulayıram, bir borudan bir neçə boru başlanğıc götürürsə, əlbəttə ki, buradakı gələn maye bir neçə boruya paylaşacaq. Ona görə də nə etmiş olacaq? Sürət burada azalmış olacaq şagirdlər. Belə və təzyiq barədə deyək. Təzyiq barədə növbəti videoda vurğulayım ən yaxşısı. Kapilyar damarlarındakı sürəti vurğulayan əslində kapilyar damarlardakı sürət 0,5 millimetr böl saniyə. Millimetr vurğulayıram, mütləqdir çünki millimetr böl saniyə. Saniyədə 0,5 millimetr yol gedir. Halbuki arteriyada 0,5 metr, venada isə 0,2 metr gedirdi. Qan damarlarındakı təzyiq fərqinə baxaq. Əgər biz sürətə görə desək, birinci yerdə qalacaq arteriya, ikinci yerdə dayanırdı vena, üçüncü yerdə dayanırdı kapilyarımız. Amma biz təzyiqə görə biz bunu deyə bilməyəcəyik. Təzyiq isə arteriya damarlarımızda, bəli, baxın, ürəyə yaxın damarlarda təzyiq daha çoxdur. Belə deyil, nə məntiqlə demək istəyirəm. Məsələn, ürəkdən qan birinci gedir arteriya damarlarına, bəli. Təzyiq artıq arteriya damarında birinci yerdə çox olmalıdır. Sonra arteriya damarları kapilyarlara şaxələnir. İkinci yerdə arteriyadan nisbətən az olacaq kapilyar damarında. Üçüncü yerdə kapilyarlardan sonra vena gəlir. Ürəkdən daha çox uzaqlaşdığına görə, təzyiq artıq ürəkdən gələn təzyiq orada azaldığına görə, üçüncü yerdə dayanacaq vena damarı. Sıralama bu şəkildə məntiqən burada görsənir. Baxın. Arteriya damarları çıxır, ondan sonra orqanların içərisində kapilyarları şaxələnir və ondan sonra vena damarlarına toplanır. Belə, qan təzyiqinə görə sıralamanı da etdik. Gəlin, indi məsələ əlinə baxaq, tapşırıqa. Kapilyar damarındakı qan 20 mm məsafəni hansı zamanda qət edər? Bayaq mən vurğuladım ki, kapilyardakı sürət, qanın sürəti, 0,5 millimetr böl saniyə. Bunu mütləq vurğulayırıq. Çünki arteriyada, venada bu 0,5 metr, venada 0,2 metrdir. İndi baxaq, əgər bu qan 20 millimetr yol gedibdirsə, demək mənə getdiyi yolu verib, mənə S-i verib. Burada bizə fizika köməyə çatır, fiziki bir düzdür. Və məndən zaman istəyir. Biz bilirik ki, sürət düsturu və bərabər də S böl T-dir. Buradan əsasən biz T-ni tapa bilirik. T bərabər olur S böl V-yə. Bizə getdiyi yol verilib. Getdiyi yolun yerinə 20-ni qeyd edirik. Və nədir burada? 0,5 metr, millimetr üzr istəyirəm, millimetr. Və bununla da biz artıq
hansı zamanda 20 mm yol getdiyini buradan asanlıqla tapa bilərik. Tamam. Keçək indi. Digər sual. Aşağıdakı damarlardan hansında qanın tərkibində qidalı və ya zərərli maddələrin miqdarı dəyişə bilər? Demək, mən qeyd etmişəm dəyişə bilər. Və məndən damar istənilir. Biz bayaq vurguladıq. Qeyd olunub ağciyər arteriyası, qaraciyər kapilyarı, dalaq venası, qarın arteriyası. Yaxşı, buna baxaq. Uşaqlar, biz dedik axı, qanın tərkibi kapilyarın tərkibində dəyişə bilər. Çünki divarı tək qatlı epitelidən ibarətdir. Ona görə orqana baxmadan, orqanın burada belə bir əhəmiyyəti yoxdur, şagirdlər. Bizim üçün vacib olan burada damardır. Damara diqqət etməliyik. Hər hansı bir orqanın hamısında kapilyar var və hər birinin kapilyarında dəyişiklik baş verə bilər. Arteriya və venasında deyil. Ona görə də biz burada cavab olaraq mütləq B variantını götürməliyik. Orqan fərqinə baxmadan, yəni kapilyar damarı olduğuna görə biz bunu götürdük. Bu qədər şagirdlər. Ümid edirəm ki, bu mövzuda sizə tam şəkildə aydın oldu. Hər birinizə uğurlar.